ilə. Azərbaycanda 51 ali təhsil müəssisəsi var ki, burada 187 mindən çox tələbə təhsil alır. Hər il bakalavr pilləsi üzrə 48 min, subbakalavr pilləsi üzrə isə 22-23 min arası tələbə məzun olaraq əmək bazarına sütur. Bəs bu məzunlar ixtisaslarına uyğun iş tapa bilirlərmi? Ümumiyyətlə, tələbələr əmək bazarının tələblərinə uyğun kadr olaraq yetişirlərmi? Sualların cavabı qarşıdakı sücretimizdə. Azərbaycanda kifayət qədər iş axtaran və boş iş yerləri var. Lakin mövcud vakansiyalar dolmur və insanlar işsiz qalır. Bir neçə gün öncə Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə belə deyərək, bunu ölkədə fəaliyyət göstərən ali təhsil müəssisələrinin məzunlarının az qisminin əmək bazarında olan tələblərə ödəmək iqtidarı ilə əsaslandırmışdır. Bu isə diplomlu işsizlərin və ya ixtisası üzrə çalışmayan kütlənin formalaşmasına gətirib çıxarır. Təhsil eksperti Kamran Əsədov deyir ki, bunun əsas səbəbi universitetlərin əmək bazarının tələbinə və müasir standartlara cavab verməyən kadr hazırlığından irəli gəlir. Çox təəssüflər olsun ki, istər ali təhsilli, istər orta təhsilli məzunların əmək bazarında işlərin təminatına biz baxanda görürük ki, rəqəmlər o qədər də ürək açan deyil. Belə ki, ali təhsilli məzunların yalnız 42% ixtisas üzrə işləyə bilir və 50%-dən yuxarı bizim məzunlarımız əmək bazarında fərqli ixtisaslarda və istiqamətlərdə çalışırlar. Ali təhsil müəssisələrinin verdikləri bilik və bacarıqların əmək bazarında o qədər də yararlı olmamasından irəli gəlir. Misal üçün, pedagoji ixtisasları bitirmiş məzunlar orta təhsil məktəblərində müəllim kimi çalışmaqdan ötürü müəllim yerinə hazırlıq edirlər və yaxud da ki, kimsə ali təhsil müəssisələrinin müvafiq ixtisaslarını bitirirsə, öz ixtisasını imtahan verməkdən çətinlik çəkir. Bu günləri dövlət qulluğuna qəbulda biz baxırıq ki, uğur əldə etməyə istəyənlər mütləq şəkildə fərdi hazırlıq kurslarında, rekruter yanında hazırlaşmalıdırlar. Yəni, onların 4 il ərzində ali təhsil müəssisələrində aldıqları təhsil, əldə etdikləri bilik və bacarıqlar onlara imtahan prosesində və gələcək karyerlərində lazım olmur. Ekspertin reallıq adlandırdığı hal tələbələr tərəfindən də təsdiqlənir. Tələbələr ixtisaslarına uyğun vakant yer tapmaqda çətinlik çəkməsələr də seçim imkanının azlığından şikayətlənirlər. Belə olan halda isə gənclər çalışmaq üçün digər sektorlara üz tutur. Birinci kurs tələbəsiyəm, turizm işini təşkil edirəm, iqtisadiyyat korpusunda oxuyuram, Qoz rayonundan gəlib burada oxuyuram. Öz ixtisasım üzrə işləmək istəyirəm, yəni öz ixtisasımı davam etdirmək istəyirəm gələcəkdə. Yəni. Yer olaraq xarici ölkədə, yəni Azərbaycanda fikrim yoxdur. İmkanlara görə də, yəni xaricdə o imkanlar daha əlverişlidir, Azərbaycanda yəni o imkanlar belə biraz qısıtlıdır. 3-cü kurs tələbəsiyəm, xarici dillər fakültəsində oxuyuram. Gələcəkdə mən ən çox ingilis dili üzrə tərcüməçi işləmək istəyirəm. Azərbaycanda da çalışıram, xaricdə təhsilimi davam etdirəm. Xaricdə imkan daha çoxdur və düşünürəm ki, özümü inkişaf etdirmək daha asandı olar xaricdə. Gəncə Dövlət Universitetinin 3-cü kurs tələbəsi olaraq İqtisadiyyat Fakültəsində oxuyuram. Biz ixtisasım biznesin idarə edilməsidir. Əslən, Qax rayonundan gəlmişəm, burada tələbə kimi hal-hazırda kirayədə yaşayıram. Əslində belə iş tapmaq imkanı özümdən asılıdır. Yəni nə qədər təhsildən yararlana bilsəm, iş tapmaq imkanı da o qədər çox olacaq. Da insanın biliyindən, bacarığından asılıdır. Harda ki sabah bilik bacarığınız var, orada gedib inkişaf eləmək də, qavağa getmək də belə deyək də loru dildə mümkündür. Hər yerdə iş var. İxtisasım turizm işinin təşkilidir. Mən ixtisasım üzrə işləməyi fikirləşirəm. Ancaq şəhərimizdə o qədər də mümkün deyil məncə. Bakıda işləmək istəyərəm məsəl üçün. Ya da başqa ölkədə ola bilər. Xaricdə daha asandı olar, yəni turizm üzrə iş tapmaq. Dövlət Məşğulluq Agentliyindən isə məsələyə başqa prizmadan yanaşılır. Ölkədə müşahidə edilən müsbət demoqrafik göstəricilərin işsizlik probleminə yol açdığı deyilir. 2005-2015-ci illər ərzində Azərbaycanda yüksək demoqrafik inkişaf olub və yüksək artım olub və əhalinin sayı təxminən 8 milyondan 10 milyona yaxınlaşıb və nəticə etibarilə illik artım 150 min ətrafında olub. Və 2005-ci ildən 15-ci ilə qədər davam edən bu artımın nəticələrini biz 17 il sonra, yəni 2022-ci ildən başlayaraq görürük. Və bu 2032-ci ilə qədər davam edəcək bu məsələ və nəticə etibarilə əmək bazarına daha çox işçi qüvvəsi daxil olacaq və iş yerlərinin generasiyası
daha da aktuallaşır və bu da iqtisadiyyatdan daha çox asılı olan bir məsələdir və burada Dövlət Məşğulluq Agentliyinin üzərinə düşən məsələ bir körpü rolunu oynayaraq həmin işsizləri işə götürənlərlə görüşdürmək, onları layiqli əməyini təmin etmək və ixtisası, peşəsi, bacarığı olmayan şəxslərin də müəyyən ixtisas və peşəyə yiyələnməsini təmin etməkdir. Qeyd olunan problemin həlli yollarına gəldikdə ən əsas məsələ təbliğat və marifləndirmədir. Təhsil ekosisteminin yaradılması və bunun insanlara aşılanması, ixtisas dəyişmə və ixtisas artırma məsələlərinin daha həyata çatan olmasıdır. Ayşə Rızayeva, İlgün İsaoğlu, Gəncə.